Bunu bir ucu gedir siyasi nöqteyi nəzərdən həmən insanın belə deyək, bir fərdə çevrilməsindən qorxurlar. Yəni, icazə verməzlər ki, istənilən bir yaradıcı adam məşhur olsun, qüvvətlənsin, onun sözünün kəsəri olsun. Yəni, o nəzərə alanda ki, Azərbaycan belə bir ölkədir. Bu ölkədə hansısa bir məli ciddi bir imzaya çevrilə bilər, onun sözünün kəsəri ola bilər və ən əsası o azad ola bilər. Bu artıq bağışlanmalı bir şeydir. Adım Yusifzadə Yusifdir. Yusif Bidan Təxarişinin yazılarımı yazıram. Artıq iki kitabım nəşr olunub. Yaradıcılığa başladığım təqribi 3 ildir. 2021-ci ilin əvvəllərindən başlamışam. Bir kitabım Hekayələr Toplusu, adı Yaddaşın Hekayəsidir. İkinci kitabım isə keçən ilin mart ayında çapdan çıxan Banan Respublikası adlı uzun hekayədir. Mən 2021-ci ildə artıq yazmağa başlayanda böyük bir problemlə onda qarşılaşdım ki, redaksiyaların və yaxud hər hansısa mətbu orqanların istənilən hər yaradıcılıq arzusunda olan hər kəsin üzünə qapısını açmaması oldu. Adını çəkmək istəmədiyim bir neçə qəzetlə əməkdaşlıq eləyəndə orada artıq mən belə bir qeyri-legal bir senzura ilə rastlaşdım. Müəyyən mövzular var ki, o mövzularda yazmalı olmaz. Mən müəyyən şəxslər deyəndə yazıcılar nəzərdə tuturam. O yazıcıların adını çəkmək olmaz, onlardan sitat gətirmək olmaz. Çünki həmən müəlliflər bizim əməkdaşlıq etmək niyyətində olduğumuz redaksiyanın heyəti ilə belə deyək, qanlı bıçaqlı insanlar idi. Onlar öz ədəbiyyatları, öz qəzetlərində, öz redaksiyalarında həmən insanlardan belə deyək, yüksək fikirlərlə bəhs olunmasının əleyhinə idilər. Bu da çox böyük bir problemə gətirib çıxarır ki, həmin problem də ondan ibarət ki, hansısa bir müəllif onun fikri indiki əsas axınla, indiki belə deyək, mainstream ideologiyaya uyğun gəlmirsə, o, böyük bir məktəbsizliklə üzrə qalır. Nə bu məktəbsizlik? Məsələn, yazıçılıq kimsə iddia edə bilər ki, bu istedadla müəyyən qədər əlaqəlidir. Ancaq yazıçılıq çox böyük məktəb və öyrənmə prosesi tələb edir. Yəni, öyrənmə prosesi də redaksiyalarda olur, redaktorlarla olur. Müəlliflər, səndən əvvəlki müəlliflərlə, səndən əvvəlki generationlarla, nəsillərlə daimi əlaqə ilə anlaşılan bir məsələdir. Amma mən və yaxud mənim kimi bir balaca azad yazıcılıqla, azad incəsənətlə məşğul olan adamların böyük bir məktəbsizlik problemi ilə qarşılaşdığı görülür. Yəni, biz yazı yazmağın və yaxud necə yazı yazmağın cavablarını özümüz axtarıb tapmalı olur. Məsələn, biz gedib ədəbiyyat qəzetində, ondakı ədəbiyyat, belə deyək, artıq müəyyən qədər ədəbi əcdad olmuş insanlarla münsiyyətə keçə bilmir. Çünki həmin insanlar artıq bizim qarşımıza bariyerlər qurulurlar və bu məktəbsizlik müəyyən qədər yazıda və yaxud yaradıcılıqda, yazı qaydalarında, təxəyyülün istifadəsində və digər ümumiyyətlə yaradıcı formalarda özünü mənfi cəhətdən göstərir. Əsas problem mən deyərdim ki, qoyulan bu qeyri-legal senzuradır ki, artıq ədəbiyyatda özünə yer qazanmış, adamlarla ünsiyyətlə problem var. İndi sual oluna bilər ki, həmən insanların dünya görüşü və yaxud onların izlədiyi ideologiya ilə sən ideologiyanın üstə düşür, düşmür. Bu başqa məsələ, amma hər bir halda təcrübə əldə olunmalıdır, bölüşülməlidir. Ancaq insanlar, bugünkü Azərbaycanda yazıcılar nədədir? Öz təcrübələrini sanki belə yalnız öz ətrafları üçün mühafizə etmək fikrindədirlər və bir növ deyək, azad yazıcıların qarşısında belə əngəllər vurulur. Ədəbiyyatla məşğul olan insan bir balaca da xəyalpərvər, xəyalpərəst bir adam olur və onun daxilində də müəyyən qədər bir şöhrətpərəstlik arzusu olur. Rast ki, sən kitab çap eləməyə arzusuna düşürsən, kitabı çap eləmək istəyirsən və bunu belə deyək, sadəcə maddiyyatının ölçülməsi, yəni sənin pulun varsa və istənilən kitab çap olunursa, artıq çap olunan əsərlər arasında bir fərq olmur. Yəni sən kitabı çap edirsən, amma belə qaba da çıxsa, yazı yazan hər kəs kitab çap elədiyini gördükcə, artıq sən öz yazıba mı deyə, ümumiyyətlə, çap olunan ədəbiyyata mı deyə şübhə ilə yanaşırsan. Yəni, hamı çap olunur və böyük bir problem yaranır. Hamının çap olunması, kitabların satılmaması deməkdir. Yəni, bu nəyə əsasən belə bir qənaətdəyəm. Biz kitablarımızı çap eləyirik. Mən öz kitabımı çap eləmişəm. Hər hansısa legal bir senzura ilə rastlaşmırıq. İstənilən fikri demək olar ki, çap eləmək mümkündür. Ancaq qeyri-legal senzura burada da işini görür. Sən kitabı göndərirsən, ad çəkmək lazımdırsa, əlinin o kitab mağazasına, Libraf'a və yaxud Bookcentra. Ancaq onlar
rəfləri ilə yerlərdə olur ki, oxucuya onlar görsənmir. Sən özün öz kitabın ardınca gedəndə, məsələn, onu axtarırlar, anbardan gətirirsən, 5 dənəsini verir ki, satılmayıb, anbardan axtarır, 10 dənəsini verirsən, satılmayıb. Sən artıq bir növ səni inandırmağa çalışırlar ki, sən uğursuz bir müəllifsən, sənin yazmağa ehtiyac yoxdur. Yəni, sən nəşriyyatlarla, kitab evlərilə, ünsiyyətdən özünə qarşı yalnız bəd fikirlərlə qayıdırsan. Kitabını göndərirsən əlinin oyan, kitabını göndərirsən İbrəfən və sənə deyirlər ki, sənin kitabın satılmır. Halbuki sən özün bir balaca kitabın arxasında düşüb, bir oxucu belə deyək, qiyafəsində gelib kitab evlərini gəzəndə görürsən ki, sənin kitabın orada yoxdur. Halbuki sənin kitabı ora satılması üçün göndərmirsən. Bunun əlbəttə siyasi səbəbləri var. İqtisadi səbəblərinə bir o qədər inanmıram. Çünki əgər istənilən bir müəllif Azərbaycanda satılırsa, məsələn, X bir müəllif, Mark Levy deyək, Mark Levy Azərbaycanda satılırsa, istənilən bir müəllif Azərbaycanda satıla bilər. Bu, təbii ki, nəşriyyatların işə peşəkar yanaşmamasından irəli gəlir. Kitab sənayesi adlanan o əfsanəvi və əl çatmaz industriyanın qurulmamasından irəli gəlir və ən əsas məsələ də olur ki, hökumət və ya dövlət deyilən aparat ədəbiyyat və incəsənətlə məsələdə biraz məsafəlidir. Mən ona görə iqtisadi problemi özümə görə maniyə hesab eləmirəm ki, mən onsuz da yaradıcılığımı müasir Azərbaycanda birbaşa gəlir yeri kimi görə bilmirəm. Çünki bundan irəli gəlir ki, yazıçılıq bir peşə deyil. Yəni, yazıçılıqdan pul qazanmaq Azərbaycan reallığında qeyri-mümkün. Mən nələr ki dəyişə bilər, nələri ki biz dəyişə bilərik, onun haqqında danışıram. İndi mən əgər desəm ki, yaradıcılıqdan pul qazanmaq arzusundayım, bu mümkünsüz bir şeydir. Çünki ən əsası, lap elə nəzəriyyətindən baxmaq lazımdır. Yaradıcılıq deyə universitetlərdə bir peşə yoxdur, amma rəssamlıq deyə bir peşə var, musiqi müəllimi deyə bir peşə var. Yəni, insanlar o sahələrə iş üçün müraciət edə bilərlər. Gedərsən, rəssamlıqla məşğul ola bilərsən. Ancaq yaradıcılıq deyə bir peşə yoxdur. Deyə bilmərsən ki, mən yaradıcıyam, mən bir kitab yazacağam və bu yazdığım kitaba görə sizdən 10 manat pul istəyirəm, misal üçün. Bu mümkünsüzdür. Yəni, bunu dəyişmək və ya bu reallığı Azərbaycana köçürmək qeyri-mümkündür. Amma dediyim kimi, yazıçıları normal səviyyədə təbliğ eləmək, yazıçıları normal səviyyədə reklam eləmək, onları oxucularla tanış eləmək və ya onların qarşısında hər hansısa bir maniə qoymamaq, bu əldə oluna biləcək və hətta nəşriyyatların belə öhdəsindən gələ biləcək bir şey. Buna görə deyirəm ki, bunun öhdəsindən gəlmək mümkündür. Yəni, iqtisadi problemi mən ona görə hiss eləmirəm. Mənim çünki qeyrizim yaradıcılığa pul gözlüyünə baxmamaqdır. Bu mənim öz həyatım notalarından biridir ki, mən yaradıcılıqdan, həyatımı yaradıcılıqla qazanmaq istəmirəm. Çünki bu artıq mənim inandığım ideologiyada, mənim inandığım dünya görüşümdə öz əksini tapır. Yəni, mənim fikrimcə yaradıcılıq azad olmalıdır. Əgər sən həqiqətən öz yaradıcılığa həfr eləmək istəyirsənsə, artıq bu bir dərviş həyatıdır ki, sən buna hazırsan yoxsa yox. Bundan başqa bir problem də onunla bağlıdır ki, ortaya bir əsər qoyulur, amma o əsər həm lazımı qədər rezonansda olurmur ədəbi qrup mu deyək, ədəbi cəmiyyət mi deyək, öz əksini tapmır. Çünki burada da artıq müəyyən problem özünü göstərib, yaradıcı insanların bir-birinə qısqanc yanaşması da əsas əhəmiyyətli problemlərdən biridir. Yəni, kimsə elə olur ki, heç kitabı oxumadan o barədə mənfi rəy verə bilir, ümumiyyətlə, o barədə ümumiyyətlə danışmır. Halbuki, o insan artıq müəyyən bir ədəbi kütləsi var, öz ədəbi intellekti var, yəni onun nəşr olunan əsər haqqında fikir bildirməyə belə deyək, borcu var artıq. Çünki o müəyyən bir mövqeydədir ədəbi nöqtəyi nəzərdən. Az əvvəl qeyd elədim ki, yaradıcılıqdan birbaşa həyatı qazanmaq mənim gözümdə bir o qədər də mənalı deyil. Yəni, mən bunun əleyhinəyəm. Ancaq ortaya qoyulan bir əsər qarşılığında qonorar ödənilməsi vacibdir. Hətta deyərdim ki, ən əhəmiyyətli məsələlərdən biridir. Kimsə bir, mən öz sonuncu təcrübəmi danışmaq istəyirəm. Mən sonuncu kitabımı yazıb bitirəndən sonra, Banan Respublikası adlı kitabımı yazıb bitirəndən sonra açıq arzusundaydım ki, bunu bir nəşriyyat öz hesabına çap eləsin və bunu reklamı mı deyim, qəzetlərdə mi, jurnallarda mı, ədəbi saytlarda mı, haqqında məqalələr mi deyək, xəbərlər deyək sadəcə olaraq yayılmasını istəyirdim. Çünki mən özüm bu fikirdəyim ki, mənim yazım yaxşı bir yazıdır və o səsküy doğura bilər, yaxşı mənada ədəbi hadisəyə çevrilə bilər. Ancaq mən müraciət elədim nəşriyyat,
deyir ki, bizim belə bir işimiz yoxdur. Əgər sən arzusundasansa, ödənişi göndər, biz sənin kitabı çap eləyək, sonra gəl kitabları verək sənin qoltuğuna, apar kitabları harada satmaq istəyirsən sat. Amma belə olmalı deyil. Mən hələ də baş aça bilmirəm ki, niyə nəşriyyatlar belə bir addım atır? Məsələn, mənim kitabımı nəşriyyat niyə çap eləyib, özü satmır. Halbuki onun gəliri özü də oradan götürəcək. Həm burada mən də qazanacaq, həm nəşriyyat da qazanacaq, Azərbaycanlı yerli oxucu da qazanacaq, yerli yazıcı da qazanacaq. Lap belə bəşəri danışmaq lazımdırsa, ədəbiyyat da qazanacaq. Sadəcə, dediyim ki, bunun bir ucu gedir siyasi nöqteyi nəzərdən həmən insanı belə deyək, bir fərdə çevrilməsindən qorxurlar. Yəni, icazə verməzlər ki, istənilən bir yaradıcı adam məşhur olsun, qüvvətlənsin, onun sözünün kəsəri olsun. Yəni, o nəzərə alanda ki, Azərbaycan belə bir ölkədir. Bu ölkədə hansısa bir məli ciddi bir imzaya çevrilə bilər, onun sözünün kəsəri ola bilər və ən əsası o, azad ola bilər. Bu, artıq bağışlanmalı bir şeydir. Amma bizim ölkəmiz qapalı bir ölkədir və buna görə heç bir azad düşüncəli şəxsin, hətta nəzərə alanda ki, bu yaradıcılıqla məşğuldur, ümumiyyətlə, ona hər tərəfdən qapılar bağlanmalı.